kanala abunə olmağı və bildirişləri açmağı unutma. Necə girirlər mən? Amma burada susuzluq, can, yaşam, nə bilim nə, mən çimək istəyirəm. Buna da bayağı ayaq üstəydi məndə, niyə? Buna bax, bunlara bax. O kakos! Kakos bu! Kakos, oy bilər, sən niyə böyüksən amıq, titan boydasan. Ay, shift-i bas, qaça, qaça, çov. Yox. Qaçına bax. Buna bax. Ay Allah'ın qaçışına bax sən canı. Ay Allah. Ay bilə, nəpisliyandır belə. Uzaq dur məndən. Ay bilə, barmaqları ayrıca-ayrıca idarə eləməyi öyrəndim. Ayağını masaj edirəm, ona bax. Elə burad, mən də başqa şey girəm. Nə edim, bir şey düşmədim. Qaqa, bir dayan, qaqa, bir dayan, qaçma. Özüm qalxılışdım, sonra kontrolu bastım. Qaqa, qaçma, bəyənəsin, gözlə, qaqa, qaqa, qaçma. Gözlə, bunun nətər yemindir, Y bastım. Eləmir axı. İndi bunu da qırmalıyam, bu oyun nətər qəlizdir, indi bunu mu qıracam? Özüm qırdım. Haradasız siz? Aa, nə qəşək. Biz bilmirəm, ay nətər ayaqı dururlar, zərfas deyə bilirəm. Qurbağa tapdım, əzvaxtı qurbağa tapdım. Bıraxdım, dayan, bıraxdım, bıraxmadım, kakosu bıraxdım, səhv başa düşməyin. Yedin, bilə, ayaqını tır dururlar. Ha, kakosu nə səl gəl götürür. Mənə ver taşı. Gələnlərə mən tapmışam. Anə ilə çırpırsan şeyi, taşı. Ay, ədə get, mənimdir. Qurbağa öldürdüm. Qurbağa öldürdüm. Getdi kakasın. Qaytar kakası bu. Anlıqlar, qurbağa öldürdü. Daşı ver. Millət. Daşı əlmə ver. Əlli verib götür. Gözlə, daşı gördü nətə götür. Mən də kakosu istəyirəm. Tapdın məni? Qurbağa tapmışam. Buna bax, qurbağaya bax. Gəl bunu ağzına qoyum, ye. Gəbrə gidirim səndə, vay. Mən əlmişəm. Eyni vur, hə. Uşaq əmzdirirəm, elə bilə. Hə, hə, yi bunu. Kakosu yi. Sö, yedin. Amma ac deyildik, bunu niyə yiyirik biz? Bekarçılıqda. Amma daş lazımdır burada, yox. Gördüm, götürdün əlini. Mən burada taxtaları tütləşdirirəm. Buna bax. Vur onu, təbəsdə vur. Gözlə, öldürəcəm. Allah. Allah. Yazıq, Allah. Deyirsiniz. Allah, Allah. Öldü. Təcavüz eləməyin, öldü. Oh. Gözlə də nə yaxşı. Ay, yoxluq da. Mikrofil. Zato kakos götürdün mü? Niyə də belə bir? Elə bir sport qarşısam, sport qarşı. Ət çıxdı. Əmicanı ət çıxdı. Hani? Ət. Ət deyilə katlet, damı McDonald's-da katlet. Amma şeydir. O qara nədir bəs? Əti harada pişirək? Bu daşlı yerdəki. Ay, bu da zafas katlet. Nə varmağa çalışırsınız? Bəyək saylədiyini. Qalx indi. Nətər qalxırlar? Yavaş, yavaş qalx. Aa, yaşa. Ağaq, görsə. Ay, bilə, gəl bilə. Get babaş, böyrə gel. Dut. Ay bu. Baba, bir dakika buna bak. Gel oynayak da. Murat, etim töküldü ye. Oynayın görürler lazımka. Ne tanıyorsun? Babaş ne tanıyorsun? Babaş bir elini böyle yukarı alır, bir elini böyle... Buna baxın, bir dənə sohbada baxın. Sizə baxmaq, baxımı töçdü. Təpəndə sındıraram. Təpəndə sındıraram.
Kanka huka puka dövrüdü. Yeri git oysa. Yeri git oysa. Ne pisela. Yeri git oysa diyelim. Huka puka dövrüdü. Aa zafa fadet edip götürüp kaçır. Huka puka. Ona bak ne bir şapalak vurur. Mak. Ya babaş öldürə ətini doğrayaq. Ondan dərs. Belə olur mən çalışıram. Yox. Ağac dalma görmüsən? Mak tez-tez dənən ağac dalma. Ay Mak bir gözlə görüm meyvə tapdım biz. Mak. Lan tez-tez ağac dalma denən. Niyə deyir aşağı belə poğu çıxacaq? Denən də denən meyvə tapıb ağacda. Denən. Kapostum. Ne istersen de beğenmeyin. Ağac dalma. Ağac dalma, ağac dalma, ağac dalma. Ay lan ben. Ben olsun bilirim. Bilirsen çok dincelmeyesin de. El sevmiyorum. Gör ne bilir ama. Nam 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 nam. Ne dertte götürdü eline babaş. Saçı sevdim. Demek ki sen yedin benmişsin. Aa sen de sen bir şey bu sadece bir tane. Yetim bir tane de mavi değil. Ne yazsam mı? Evet bak on türlü eziyet çekmiş. Gözde gözde çekil baba. Bir şey gözde. Bunu görsen mi? Allah bak Allah. Gördüm çok sağ ol. Burad ben de başa başa vururam. Başa başa. Yetim yerde konsular bitir niye sen? Konsa değil ama kısameni de o. Hey, kısameni de o. Kısameni bile, konsa değil ama. I'm losing all my mind. Open ye, open he. Madem, kakosu kakos ne? Sindira bile. Dön bir insansı tez kırlaca. Ne ince kırırsan ama. Ama dön bir insansı kırlaca, 4-4 çıkır. 2 hours later. Əsəbləşmişdim ona görə. Gecə. Görsüz bu la. Amma qısqara vururam, yanmır. Yanması üçün gələ yanan bir şey olmalıdır. Məntiqli düşün. Gət ol, əlindəkini ver bura. Birini ver bura. Vermirəm, dəymə, mənim daşımdır. Dəymə, barmağını qıracam sən bu dəqiqə. Elə? Elə, dəqiq, elə fikirləşsən, ala. Amma bu dəqiqə səni vuracam, sənin başından qısqara çıxacaq. Kırılın başından, özüm koloniya qurmağa gedirəm. Alov qıra bilməyən gedir özünə koloniya qurmağa. Məntiqli. Bax indi biz örgənəcək nə olacaq? Bu septim tupoydu, hövsələsi də yoxdur. Amma burada puma var. Qaç. Ged yanına sığallar. Arılar var amma burada. Ged yanlardan ballarını götür. Elə ona görə getmişdim. Aa sen sonra bu oyunu. Aa canımı apar ağrılar. Ne bu mazela oyna. Mesulatar olur öyle. Minus 5 minus 5 ama ağrılar muhalecebe olmur aslında. Oynatar olur ya. Strikes yetim. Amık ilan amık ilan. Ay sen de tupo tupo şeyler tapsan Leze. Amık benim üstüme geldi özde. Septim tercüme ile strikes var. Snake attack. Abi öldüm.